Alo. Alo. Salam, buyurun efendim, dersiniz. Buyurun be. Belə deyim ki, yəni o bildirdiniz ki, pis polis, yaxşı polis beləncə aid etdiniz və pis polislərin daha çox olduğunu bildirdiniz. Mən belə deyərdim ki, məsələyə biraz uzaqdan baxsaq, yəni geniş planda baxsaq, niyə bu polislər pis oldular əksəriyyəti, çoxluğu yəni? Bəli. Hətta orada siz bildirdiniz ki, rüşvətlə, yəni polisə düzələn adam Ses kesildi. Ben bir de zengin diyeyim. Ha, gelir zengin. Buyurun be. Ali, buyurun. düzgün bir böyle Ve sizin sesiniz kırılır arada. Buyurun. Buyurun tezden bir daha. Buyurun. baştan diyeyim. Yo yo. Nasıl polise dediniz ki itiraz edirdiniz benim o sözüme. Buyurun. Vatandaşa değil, yani düzgün bir hizmet değil, yani sisteme hizmet edecekler diyorsunuz. Benim. Burada istisnalar olabilir. Yani adam sırf iş maksadıyla, yani pul kazanmak maksadıyla pul verip işe düzelebilir. Ama düzgün bir mevkide de olabilir, vatandaşın tarafında da olabilir. Biz birisi ne derdi Nalbe Be. daha humanist olmalıyız. Böyle bir misal seçeyim size. Yani düşünün ki bir 10 tane rakibiniz var, siz Be. değilsiniz. Sizin bu danışınızdan belə başa düştüm ki, yani sözlerinizden belə çıktı ki, biz daha güçlü olsak, daha çok məşq eləsək, bu 10 nəfəri diz çöktürə bilərik. Bu 10 nəfəri, yani öz gücümüzü göstərərik. Bu biraz kobud səslənir. Daha fərqli yolla, daha fərqli alternatif fikirləşsək, yani biz humanist olsak, bu 10 nəfərin en azından ikisini, üçünü öz yanımıza çəksək, biz en azından 4 nəfərin 7 nəfərə, 8 nəfərə karşı daha böyle deyik de mübarizası daha yaxşı alınır. Bey, icazı verirsiniz ben size bir sual vereyim. Buyurun. Polisin Azerbaycan halkına humanist davranmasına, daha doğrusu her bir vatandaşın, her bir halkın humanist davranmasına göstereceği reaksiyon Azerbaycan halkından mı aslıdır, yoksa polisin vereceği karardı? Tabii ki Azerbaycan halkından. Nece Azerbaycan Böyle bir şey. halkından? Sualı ben tekrar edirəm. Özür istəyirəm bey. Sualı tekrar edirəm. Azerbaycan halkının nümayəndələri polise karşı humanist davranırlar. Hansı ki Azerbaycan halkı nümayəndəsi indiki vəziyyətdə heç zaman polise karşı sert davrana bilmir. Qorxur. Yani bu istese de bunu davrana bilmir. İndi o zibil meselesi, özür istəyirəm bey. Halk seviyesinde demedim, teşkilat seviyesinde Yok, dedim. ben meselenin niye teşkilat seviyesinde biz bunu kaldırırız? Çünkü halk seviyesinde problem var. Biz o zibil meselesi istisna olmakla bugüne kadar biz böyle bir şey görmemiştik ki Azerbaycan halkının nümayendeleri polise karşı bu cür aksiye el atsınlar. Sual bundan ibarettir. Azerbaycan halkı çok böyle hürmetle, kaygıyla, diye ki humanistliğiyle Azerbaycan polisine müraciət edilir, Azerbaycan polisine münasibet bildirir, münasibet gösterir. Polisin buna reaksiyası kimden aslıdır? Polisin özünden aslıdır, yoksa Azerbaycan halkından? Gəlib belə bir şey deyim. Nə Azərbaycan xalqından asılıdır, nə polisdən asılıdır. Polisin vereceği, ben özür istedim, polisten aslıdır da. Necə yani polisten aslı değil? Polisin vereceği karardı da bu. Bir saniye, mən fikrimi deyim, siz Siz ondan sonra imkan vermezseniz gəlib ben fikrimi bitiririm. Ben diyorum ki, benim size karşı olan münasibeti, humanist münasibetime sizin nece reaksiyon vermeyiniz menden yok sizden aslıdır. Sizin vereceğiniz karardır. Benim ona birbaşa təsirim yoktu. Benim kontrolümde değil. Benim kontrolümde değil Azerbaycan polisi,
Azərbaycan vətəndaşının humanist jestinə necə cavab verəcək? O mənim kontrolumda deyil. Çünki o polisin kontrolundadır. Çünki onun davranışıdır. Mənim kontrolumda olan nədir? Mənim kontrolumda olan təşkilatlanmaqdır. Bu mənim kontrolumda olan şeydir. Mən buna təsir eləyə bilərəm. Bu mənim davranışımdır. Amma mən hər şeyi atım bir kənara. Mən yalnız humanizmin arxasınca gedim ki, Azərbaycan polisi nə zamansa qərar qəbul edəcək ki, mən bu vətəndaşa qarşı humanist olum. Nədir, nədir bu vətəndaş mənə qarşı humanist olub? Bu siyasi mübarizə deyil. Azərbaycan xalqı təşkilatlanandan sonra, güclənəndən sonra, bəli, o zaman biz polisin hər hansı bir humanist jestinə, 10 qat humanist jestinə cavab verərik. Əgər Azərbaycan xalqının qarşısında bir polis diz çöküb əyiləcəksə, mən əminəm ki, bütün xalq əyilərək o polisi götürüb göyə qaldıracaq. Mən sizin bu fikrinizdən razı deyiləm. Tamam, böyle, haqqınızdır. Xalq əgər humanistik göstərməyəcəksə, çobudluq göstərəcəksə, nəticəsi nə olacaq? Yəni, sakin, normal bir davranış göstərməyib, əksini göstərəcəksə, güya nə olacaq? Hamısı həbs olacaq, tutulacaq. Kimlər? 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 Təşkilatlanma olmayan bir yerdə, Bəs güclənməni biz nədən danışırıq? Bey, biz güclənmə deyəndə bəs nəyi nəzərdə tuturuq? Təşkilatlanmadan danışırıq da biz. Biz də deyirik ki, biz təşkilatlanaq. Biz də deyirik ki... Bəli. Yox, təşkilatlanmamışıq. Ona görə də mən deyirəm ki, biz təşkilatlanmalıyıq. İndi bu deyək ki, humanist olmasaq, güya nə dedik? İndi bəyəm kim deyir ki, humanist olmayaq? Yox, o fikri siz yaradırsınız. Mən deyirəm ki, biz təşkilatlanmasaq, heç bir xeyri yoxdur. O fikri siz belə yaradırsınız, siz belə... Öncə deyirəm ki, yəni, bu humanistlik deyirsiniz, onu yanlış anlaya bilərlər. Yəni, biz humanist olmayaq, polisə qarşı nə bilim, zibil atıblar, biz eliblər, daha bizə daş atar. Ona heç kim demir, heç kim də belə bir çağırış etmir. Bizim də deməyimiz budur ki, biz təşkilatlanmasaq, bunun heç bir xeyri yoxdur. Polislər var, yaxşı polislər var. Pis polislər daha çoxdur. Bu fikirdən də yəni, mən çox da belə razılaşa bilmirəm. Nəyə görə? Gəlin, ilk öncə düşünək, nəyə görə bu qədər polisin çoxluğu pisdir? Yəni, bunlar pis insanları seçib və polis edirlər. Bəy. Mən inanmıram, bu insanların DNK-sına baxıb... Bəy, bəy, sizə quzu kəsim mən. Bircə də gözür istəyirəm. Bəy, mən bilirəm siz nə deyirsiniz. Mən də onu deyirəm ki, çünki zaman çox uzanır, artıq 7-ci dəqiqəyə yaxınlaşır. Mən deyirəm ki, siz mənim dediyimi təkrarlayırsınız, amma başqa formada deyirsiniz. Mən deyirəm ki, bu polislərin pis davranışı bu fərdlərin özündən asılı deyil, bu polislərin özündən asılı deyil. Sistemdir onları vadar edən. Çünki adam pul verərək girir. O sistem onu məcbur edir ki, ondan pul alaraq onu işə götürür. Ondan pul aldığı sistem heç zaman onu normal işlətməyəcək. Mən bunu deyirəm. Yalnız bu da deyirəm. Məsələn, polisdə cərimə yazanda 25% polisin özündə qalır. Bu tamamilə yanlış bir. Bəli. Bu xalq o vaxt 2017-də bu qərar çıxanda mitin keçirilirdi. Bu Milli Şura talan məhbusları azadlıq. Halbuki bu qanun təkcə bir dənə bu. Bizə necə böyük təsir elədi? Polislər aydındır, bəy. Cərmələməkdən maraqlıdır. Bəy, aydındır, razıyam. Təşəkkür edirəm zənginizə görə. Çox sağ olun ki, bəzi məsələləri ayırdı, aydınlıq gətirdi. Təşəkkür edirəm bir daha. Bəy.